Vətən torpaqlarının azad olunması uğrunda şəhidlik zirvəsinə yüksələn igidlərimizdən biri də Elməddin Abdullayevdir. 2001-ci ildə Qubanın Qamqam kəndində anadan olan Elməddinin hərb sənətinə böyük marağı olub. Valideynlər deyir ki, gənc qəhrəman hərbi xidmətdən sonra da ordu sıralarında qalmaq istəyib. Elməddin istəyirdi ki, hərbi xidmətini başa vurandan sonra qalsın, işləsin orada. Deyirdim Elməddin, anan bir il 6 ay dözə bilmir. Yoxluğuna da gəl, dedi yox mama, səni də ev tutub aparacağım, hərbidə diyanında səni də ev tutub aparacağım. Arzuları qaldı ürəyində uşağıma, Elməddin mənsiz özü üçün ev tutdu, mənzil tutdu, məncə məni apara bilmədi Elməddin. Elməddin mənim üçün həm ataydı, həm qardaş idi, ümidimi Elməddinimə bağlamışdı. Amansız düşməli, qoymadı biz qovuşaq balamla. Vətən müharibəmiz başlayanda əsil qəhrəman kimi savaşa atılan Elməddin torpaqlarımızın azad edilməsində əzimlə döyüşüb. Düşmənin xeyli sayda canlı qüvvəsini məhv edib. Suqovşan istiqamətində gedən şiddətli döyüşdə isə Elməddin Abdullayev snayper gülləsinə tuş gələrək hərbi xidmətinin bitməsinə cəmi bir gün qalmış şəhid olub. 27 sentyabr müharibə başlayan gündə bizim Elməddin Abdullayev də döyüşlərə qatılıb. Elməddin Abdullayev gəlməyinə 3 gün qalmış bu müharibə başladı. Bizim igidimiz düz Soğavşana qədər getmişdi. İgidcəsinə vuruşub, yəni ki, düşmənin neçə canlı qüvvəsini məhv edib. Həmin döyüşdə uşaq snayperinə vurulub, qəhrəmancasına şəhid olub. Ölümü ilə ölümsüzlük qazanan qəhrəman gənclə bugün tək ailəsi deyil, onu tanıyan hər kəs qürur duyur. Bir baba kimi mən o hissləri keçirdirəm ki, dünyada ən şirin şey nəvədir? Ha, bu mənim kədərimdir, bütün dünya bu Azərbaycan xalqının kədəridir. Bir də ki, ürəyim şaddır ki, qələbə bizimdir. Mənim nəvəm vuruşub, igid kimi vuruşub. Düşmənin gözünə dik baxıb, ondan qorxmayıb. Mən belə fəxr edirəm ki, mənim nəvəmin də orada payı var o Qarabağ torpağında azad olunmasında. Bəli, fəxr edirəm. Bir mən yox, bütün hamımız fəxr edirik. Vətənpərvərliyin ən ali məqamı olan şəhidlik hər kəsə nəsib olmur. Görünür, bu zirvəni fəth etmək Elməddinin qisməti imiş. Qeyd edək ki, döyüşlərdə göstərdiyi fədakarlığına görə Elməddin Abdullayev ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib.